birisilerle hansına işkence veriblər, mən sizə deyə bilərəm ki, ermənilər bu qədər işkence verməyib. Bu qədər adamı belə bir vəziyyətlə öldürməyib. Tərtər cinayətini törədənlər hərbi prokuror Xanlar Vəliyev və general Hikmət Həsənovdur. Bu sözləri Kanal 13-ə müsahibəsində Sülh və Demokratiya İnstitutunun rəhbəri, hüquq müdafiəçisi Leyla Yunus deyib. Hüquq müdafiəçisi tərtər işini araşdıran Oktay Güləliyevin də general Hikmət Həsənovun tapşırığı ilə hazırkı vəziyyətə salındığını bildirib. Keçən il 2020-ci ildə artıq bizdə siyahı, hansı ki bu siyahıda işkəncələrlə öldürülən vətəndaşlar, hərbiçilər, onların sayı gəldi 11-ə. Və mən onların anası ilə, atası ilə danışırdım və çalışırdım. Bütün dünyada bu məsələni qaldırım. Və siz bilirsiniz ki, biz Ərifnə öz kitabımızı çap elədik və bu kitab biz yazdıq Azərbaycanda vəziyyət, necə Qeydar Aliyev gəldi hökumətə, necə ona Elçi Bey köməklik elədi və ətraflı qazamatdan yazdıq və bu kitab çıxdı rus dilində, Polşada, alman dilində, Avstriyada və Qalandiyada ingilis dilində. Və bu kitab ingilis dilində çıxanda keçən il artıq məndə bu 11 ad var idi. Hamısı ki, tırtır işi ilə öldürüblər və mən bu kitabda şəkillərini qoydum o adamlara. Kitabın da adı budur. Azadlığın qiyməti Azərbaycanda işkəncələr. Bax, bu Salih Qafarov, 12 uşaq. Biraz şəkli belə kitabı bu yana tutun, tam görsənsin şəkli. Qardadır, bax belə. Adayan Dur Azizli birincidir, cavan oğlandır. Bilirsiniz, o 95-ci ildə anadan olub. Mən bu şəkilləri baxanda və bu leytinant onun uşağı aprel ayında anadan olub, atasını may ayında öldürüblər. Bilirsən, mən xabaq oxuyuram, danışıram, o birisilərlə hansına ki işkəncə veriblər, mən sizə deyə bilərəm ki, ermənilər bu qədər işkəncə verməyib, bu qədər adamı belə bir vəziyyətlə öldürməyib. Və bunu eləyənlər, ən birinci əlbəttə, hərbi baş prokuror Xanlar Vəliyev, birinci adam öldürən odur və buna işıq yandıran və general Hikmət Qasanov. Mən sizə deyim, heç vaxt bunu deməmişəm. Yazıq Oktay Güləliyev, insan hüquqları müdafiəçisi, xalq o tır-tır işlə Bakıda başladı işləməyə, bu adam deyil. Qasanov general Oktay'ı çağırdı və dedi ki, əgər sən bu işlə məşğul olacaqsan, sən sonra özün başa düşəcəksin hansı böyük sən səhv elədin. Mən indiyənə kimi başa düşürəm ki, Oktay'a həkimlər köməklik eləmirdilər saatlarla, çünki bax Hikmət Qasanov kimi əmr veriblər. Oktay Güləliyev xavaq onu maşın vurdu, onun başında rana, da? Yara 3 mm idi, 3. Və onu əgər o vaxtı tez operasiya eləsəydi, indi o intervyu sizə verərdi. A ona neçə saatlarla bir gündən çox operasiya eləmədilər və xalq operasiya edirdilər. Artıq yara 92 mm idi. Başa düşdünüz vəziyyəti. Bax, budur Azərbaycanın reallığı.